Səhər durdum, bir dənə sifariş götürdüm, baxa bilərsiniz. Deməli, sifarişin qiyməti götürəndə 36 dollar 43 sent idi. Müştərilər çayboyu artırıb, hələ bir dənəsinin çayboyu gəlməyib. Totalda 39 dollar çayboy verib və 1 saat 8 dəqiqəyə mən sifarişi bitirmişəm. Götürüb bitirmək tamamən hamısı bir yerdə. İndi də okean qırağına gedirəm, gəlin görək bu qədər aldığım şeylər nə qədər edir. 1 saata qazanmışam da okey. Deməli, bir dənə salfetka alıram uşaq üçün. Bir dənə qarpuz alım, hazır doğranmış, əziyyətli olmasın deyə. Xiyar alıram. Bir paçka kol alıram, bir qutu yəni, bir kaset, nə deyim bilirsiniz. Deməli, bir dənə toyuq alıram, bitov toyuq. Bir toyuq, bir çörək alıram. Və bir dənə də belə buz qabı alıram. Bunun içinə atırsan, soyuq qalır yeməklərin falanı, ya hər nəyinsə də, yəni içəcəklərin falan hamısı soyuq qalsın deyə bunu açaram. Yəni, bu tərəfdən açılır, bu tərəfdən açılır, hə bu tərəfdən açılır. Belə bir şey. Buzları tökürsən içində qalır. Okey, bunu da oxutdururuq. Oxuyan yerini tapsaq oxutdurarıq burada. 49 dollar. Bu qədər şey. 5 dollarım da gələcək. 5 dollarım da gəlsə 50 dollar elə işləmişəm 1 saata. Buz qabı, kola kasetlə, çörək, bir dənə bitov təndir təndir cücəsi deyim sizə, salfetka, xiyar və hətta doğranılmış qarpız. 1 saatımın puludur bunlar hamısı. Cəmi 1 saat. 10 saat yox ha, bir gün işləyib yox ha, 1 saat. Kasetlə kol almışam, bitov toyuq almışam. Ucuzunu ala bilərdim, doğranmamışım. Doğranmışını almışam hazır. Eyni də qiymətlər, 50 dollar nə qədər edir? 50 dollar eləyir, 90 manatda. Eynidir də. Hədə 90 manatda, məsələn 90 saata qazanırsan, 9 günə. Şirin peyzajlarınız abi. 1 saata bak, 1 saata. 1 saat. 1 saat.